Özelleştirme çeklerini ümitle uzun müddettir ki saklayan vatandaşlar, özelleştirme çekleri üzere teşkilat grubu adından müraciəti sizin nəzərinizə çatdırıram. Özelleştirme çeklerini satmayıp ümitle saklayan kardeşler ve bacılar, artık Ali məhkəmənin hakimləri təyin olunub. Məhkəməyə sədrlik edən Aida xanım Hüseyin, digər hakimlər Rahib Nəbizadə və Səyyad Kərimovdur. Böyük ümid edirik ki, bu dəfə hakimlər öz vəzifələrini şərəf və ləyaqətlə yerinə yetirəcəklər. Yəqin ki, 3 hakimin qohumları və dostları arasında da özelleştirme çeklerini satmayanlar var. Dostlar, diqqətlə qulaq asın və paylaşın. Bizim videoların altında birçok vətəndaş bəs satanlar nə etməlidir yazırlar. Bu barədə axırda məlumat verəcəyik. Dostlar, özelleştirme çeklərinə 40.000 manat miras əmlak payı ekvivalentində səhm payı və ya kompensasiya almaq istəyənlər ədalətə və hüquqa əsaslanan bu faktları əzbər bilməlidir. Çünki Allah haqqını bilənləri və tələb edənləri, səbirlə mübarizə aparanları sevər. İnşallah sizləri də sevindirər. Xahiş edirik, videonu indirib, öz YouTube, TikTok, Instagram kanallarında və Facebook səhifənizdə paylaşın. Paylaşın ki, insanların bu cinayətlərdən xəbəri olsun və heç kim özelleştirme çeklərini satmasın. Çünki əgər Ali məhkəmə də cinayət edərək konstitusiya və qanunları pozarsa, özelleştirme çekləri qrupu tərəfindən Avropa İnsan Hüquqları Məhkəməsinə və Birləşmiş Millətlər Təşkilatının komissiyalarına şikayətlər ediləcək. Dostlar, hüquqşünas alimlərin də dediyi kimi, bu mülkiyyət hüququ ilə bağlı konstitusiya, qanunlar və beynəlxalq insan hüquqlarının çox kobud şəkildə pozuntusudur. Birincisi, yadda saxlamaq lazımdır ki, bugün qüvvədə olan özelleştirme qanununun 10-cu maddəsi ilə dövlət əmlakının özelleştirilməsi zamanı ödəmə vasitəsi, Azərbaycan Respublikasının tədiyyə vasitəsi, manat və qanunverici ilə müəyyən edilmiş qaydada dövlət özelleştirme payları, çeklər hesab olunur. Hüquqşünas alimlərin yazdığı kimi, burada qanunvericilik deyiləndə qanun mənası verir və qanun anlamında yazılıb. Bu imperativ qaydadır və heç bir fərman bunu poza və ya ləğv edə bilməz. Çünki qanunvericilik obyektiv hüququn əks etdirilməsinin zahiri formasıdır və ictimai, iqtisadi, mülki münasibətləri tənzimləyən qanunların məcmusudur. Hüquq elminin nəzəriyyəsinə əsasən burada qanunvericilik sözü birbaşa bu qanunun özü başa düşülür. Bu hüquq aksiomasıdır. Özelleştirme çekləri qanunla mülkiyyət hüququ olduğundan onun istifadəsi qaydası da ancaq və ancaq qanunla tənzimlənir və ancaq konstitusiya normalarına uyğun şəkildə qanunla məhdudlaşdırıla bilər. Yəni, mülkiyyət hüququndan istifadəni heç bir fərman nə məhdudlaşdıra, nə də ləğv edə bilməz. Eyni zamanda Azərbaycan Respublikası Konstitusiyasının mülkiyyət hüququ adlı 29-cu maddəsi ilə 3-cü bənd, hər kəsin mülkiyyətində daşınar və daşınmaz əmlak ola bilər. Mülkiyyət hüququ mülkiyyətçinin tək başına və ya başqaları ilə birlikdə əmlaka sahib olmaq, əmlakdan istifadə etmək və onun barəsində sərəncam vermək hüquqlarından ibarətdir. 4-cü. Heç kəs məhkəmənin qərarı olmadan mülkiyyətindən məhrum edilə bilməz. Əmlakın tam müsadirəsinə yol verilmir. Dövlət ehtiyacları və ya ictimai ehtiyaclar üçün mülkiyyətin özgəninkiləşdirilməsinə yalnız qabaqcadan onun dəyərini ədalətli ödəmək şərti ilə yol verilə bilər. Maddə 94. Azərbaycan Respublikası Milli Məclisinin müəyyən etdiyi ümumi qaydalar. 13. Mülkiyyət hüququ, o cümlədən dövlət, xüsusi və bələdiyyə mülkiyyətinin hüquqi rejimi, əqli mülkiyyət hüququ, digər əşya hüquqları öhdəlik hüququ. Bu isə o deməkdir ki, mülkiyyət hüququ, yəni əmlaka sahib olmaq, əmlakdan istifadə etmək, onun barəsində sərəncam vermək hüquqları yalnız qanunverici orqan olan Milli Məclis tərəfindən ancaq qanunla tənzimlənə bilər və hər bir vətəndaşın özelleştirme paylarının, çeklərinin dövriyyədən çıxarılmasına yalnız qabaqcadan onun dəyərini ədalətli ödəmək şərti ilə yol verilə bilər. Diqqət edin, Konstitusiyanın qoyduğu bu qaydanın mülki məcəllə də təsdiq edir.
Madde 153.3 Əmlakın fiziki və ya hüquqi şəxsin mülkiyyətində Azərbaycan Respublikasının və ya bələdiyyələrin mülkiyyətində olmasından asılı olmayaraq, əmlaka mülkiyyət hüququnun, əmlaka sahiblik, ondan istifadə və ona dair sərəncam hüququnun əldə edilməsi və ona xitam verilməsi xüsusiyyətləri yalnız qanunla müəyyənləşdirilə bilər. 41 mindən çox ailənin üzvü olduğu Facebookda özəlləşdirmə çekləri qrupunda paylaşın, dostlar, bir-birinizlə ünsiyyət qurun. İkincisi, yadda saxlamaq lazımdır ki, mərhum Prezident Heydər Əliyev vəfat edəndən sonra Prezident İlham Əliyevin etibarından sui-istifadə edən oliqarx məmurlar 2004-cü ildə ilk dəfə olaraq qanun qüvvəsində olmayan fərmanla güya özəlləşdirmə çeklərindən istifadə müddətini artırmaq adı ilə ödəmə tədiyyə vasitəsi kimi müddət qoydular. Yəni, özəlləşdirmə payı kimi mülkiyyət hüququnu təsdiq edən və dövlət investisiya fondları yaradılana qədər bütün özəlləşdirmə dövrü üçün dövriyyədə ödəmə vasitəsi kimi istifadəsi, yəni mülkiyyət hüququndan istifadə qaydası qanunla qoyulan, konstitusiya və qanunlarla qorunan bir qayda, konstitusiya və qanunlara tam zidd olaraq 2004-cü ildə 75 nömrəli fərmanla məhdudlaşdırılaraq sonradan ləğv olundu. Normativ hüquqi aktlar haqqında Konstitusiya qanununun 149-cu maddəsinin 7-ci bəndi ilə fiziki və hüquqi şəxslərin hüquqi vəziyyətini yaxşılaşdıran, hüquq məsuliyyətini aradan qaldıran və ya yüngülləşdirən normativ hüquqi aktların qüvvəsi geriyə şamil edilir. Başqa normativ hüquqi aktların qüvvəsi geriyə şamil edilmir. 64.12-ci maddəsində deyilir ki, qanunun olmadığı halda digər normativ hüquqi aktlar qanunun predmetli təşkil edən məsələlərin hüquqi tənzimlənməsinə və hamı üçün məcbur olan davranış qaydalarının müəyyənləşdirməsinə yol verilmir. Diqqət edin, mərhum Prezident Heydər Əliyevin imzaladığı və özəlləşdirmə qanunlarının icrası üçün özəlləşdirmə payları çekləri haqqında 450 nömrəli fərmanla təsdiqlənmiş əsasnamənin 5-ci bəndi ilə də bütün özəlləşdirmə dövründə çeklərin ödəmə tədavül vasitəsi kimi istifadəsindən, qəbulundan imtina etmək qəti qadağan olunub. Yəni, sonradan 2004-cü ildə 75 nömrəli fərmanla özəlləşdirmə çeklərinin dövriyyədə ödəmə tədiyyə vasitəsi kimi istifadəsini məhdudlaşdırmaq və ləğv etmək, konstitusiyaya və qanunların normativ hüquqi aktlar haqqında Konstitusiya qanununun 149-cu maddəsinin 7-ci bəndinə və 64-cü maddənin 12-ci bəndinə tam ziddir. Hətta bilməlisiniz ki, bu qayda Konstitusiyaya zidd olaraq sonradan heç qanunla da məhdudlaşdırıla bilməz. Çünki özəlləşdirmə payları çeklər verilən zaman qüvvədə olan 1993-cü il 445 nömrəli qanunun 19-cu maddəsində imperativ qayda olaraq özəlləşdirmə zamanı istifadə olmayan özəlləşdirmə payları qanunla ancaq və ancaq dövlət tərəfindən yaradılacaq investisiya fondlarına qoyularaq dövriyyədən çıxarıla bilər. Deməli, bugün qüvvədə olan özəlləşdirmə qanununun 10-cu maddəsi özəlləşdirmə qanunlarının icrası üçün mərhum Prezident Heydər Əliyev tərəfindən 450 nömrəli fərmanla təsdiqlənmiş və bugün də qüvvədə olan özəlləşdirmə payları çekləri haqqında əsasnamənin 5-ci bəndi və normativ hüquqi aktlar haqqında Konstitusiya qanununun 149-cu maddəsinin 7-ci bəndi və 64-cü maddəsinin 12-ci bəndi ilə özəlləşdirmə çekləri bugün də ödəmə tədavül vasitəsi kimi bütün özəlləşdirmə dövrü üçün istifadə olunmalıdır. Konstitusiya və qanunlara əsasən mülkiyyət hüququ və ondan istifadə heç bir zaman fərmanla məhdudlaşdırıla bilməz. Heç bir fərman, hətta heç bir qanun konstitusyon əsas olmadan vətəndaşların hüquqlarını məhdudlaşdıra bilməz. Hüquqları pozan qanunvericilik aktları isə heç vaxt geriyə tətbiq oluna bilməz. Dostlar, tanıdığınız ağıllı insanlara, hüquqşünas və deputatlara suallar verin və məlumatları paylaşın. Azərbaycan tarixində ilk dəfədir ki, Azərbaycanlı məmurlar tərəfindən 100 minlərlə vətəndaşın mülkiyyət hüququ kütləvi şəkildə əlindən alınıb. Azərbaycan tarixində ilk dəfədir ki, məhkəmədə 700 vətəndaş iddiaçı və 3500 vətəndaş üçüncü şəxs kimi iştirak edir. İlk dəfədir ki, mərhum Prezident Heydər Əliyevin xalqa vədi və tarixi sosial-iqtisadi ədalət siyasəti məmurlar tərəfindən pozulub. Məhkəmələrdə əmlak komitəsi nümayəndələri heç bir rəsmi sənədə əsaslanmadan şifahi sözlə çekləri cənab prezident dövriyyədən çıxarıb deyirlər.
Cənab Prezidentin köməkçisi Kərəm Həsənov isə 2025-ci il 15 apreldə onun qəbulunda olan ağsaqqallara deyir ki, özəlləşdirmə çekləri qanunla dövrədən çıxarılmayıb və əgər belə olsaydı 100 minlərlə vətəndaşın çekləri evlərində qalmazdı. Heç olmasa bir adam kompensasiya almış olardı. Dostlar, özəlləşdirmə çeklərini satmayın. Öz fikirlərinizi rəy yerində yazın və paylaşın. Sual olunur. Qanunvericiliklə qiymətli kağızların dövrədən çıxarılması qaydalarının hazırlanmasına və dövrədən çıxarılmasına nəzarət edən cavabdeh dövlət orqanları tərəfindən özəlləşdirmə çekləri dövrədən çıxarılmayıbsa, necə olur ki, məhkəmələrdə hakimlər heç bir rəsmi dövlət sənədi olmadan Əmlak Komitəsi nümayəndəsinin şifahi söz əsasında qərar verir? Diqqət edin. Cənab Prezident öz fərmanında 2011-ci il 1 yanvara qədər istifadə olunmayan çeklər dövrədən çıxarılır yazmayıb. O açıq aydın qanunvericiliklə dövrədən çıxarılır yazıb. Məhkəmələrdə isə hakimlər qanunvericiliyi saymayaraq fərmanı öz istədikləri kimi, yəni şifahi olaraq deyilmiş yalan əsasında çekləri prezident dövrədən çıxarıb kimi yozması heç bir hüquqi fakta və sənədə əsaslanmadan çıxardığı qərar açıq aydın cənab prezidentə və xalqa qarşı düşmənçilikdir. Azərbaycan Respublikası Qiymətli Kağızlar Komitəsinin və Maliyyə Bazarlarına Nəzarət Palatasının rəsmi dövlət sənədləri, özəlləşdirmə çeklərinin hələ də qanunvericiliklə dövrədən çıxarılmadığı, yəni dövlət qiymətli kağızı kimi hələ də dövrədə olduğunu təsdiqləyir. Dövlət tərəfindən qanunla qoyulmuş qaydada qiymətli kağızların dövrədən çıxarılması qaydalarının hazırlanmasına və qiymətli kağızların dövrədən çıxarılmasına dövlət nəzarəti edən Azərbaycan Respublikası Maliyyə Bazarlarına Nəzarət Palatasının 2017-ci il tarixli rəsmi sənədlərində deyilir ki, dövrədə olan dövlət özəlləşdirmə çeklərinin tədiyyə vasitəsi kimi istifadəsi 2011-ci ilin yanvarında başa çatıb. Ancaq dövlət özəlləşdirmə paylarının çeklərinin dövrədən çıxarılması prosedurlarını əks etdirən qaydalar müəyyən edilməyib. Və bu səbəbdən 2011-ci ilin yanvar ayının 1-nə qədər dövlət əmlakının özəlləşdirməsi zamanı ödəniş tədiyyə vasitəsi kimi istifadə edilməyən dövlət özəlləşdirmə paylarının gələcəkdə dövrədən çıxarılması nəzərdə tutulmuşdur. Hamı bilir ki, məhkəmələrdə hakimlər ali dövlət orqanının rəsmi sənədlərinə hüquqi qiymət verməli idi. Yəni, qərar verən hakimlər bizim təsdiq etdiyimiz, təqdim etdiyimiz rəsmi dövlət sənədlərinin ya yalan olduğunu əsaslandırmalı idi, ya da özəlləşdirmə çeklərinin dövrədən çıxarıldığı üçün 1 illik kompensasiya müddətinin keçdiyi barədə öz qərarını şifahi sözlə yox, rəsmi sənədlərlə əsaslandırmalı idi. Bu, qanunların tələbidir. Kompensasiya müddəti ancaq və ancaq özəlləşdirmə çeklərinin dövrədən çıxarıldığı andan hesablana bilər. Əgər çeklər qanunvericiliklə dövrədən çıxarılmayıbsa, məhkəmə şifahi söz əsasında heç bir rəsmi sənəd olmadan necə qərar verə bilir? Məhkəmələr zamanı qarşı tərəfin nümayəndələri bütün suallara cavab verməkdən imtina etdi və hakimlər öz vəzifə borclarını şərəf və ləyaqətlə yerinə yetirmədilər. Biz bütün məhkəmələrdə, öz vəsatətlərimizdə, məhkəmə gedişində isə hakimlərdən və cavabdehlərdən dəfələrlə tələb etdik ki, özəlləşdirmə çeklərinin dövrədən çıxarılması qaydalarının hazırlanmasına və nəzarətinə qanunvericiliklə cavabdeh olan ali dövlət orqanlarının rəsmi sənədlərinə inanmırsınızsa, bizim bu suallara əmlak məsələləri dövlət xidməti tərəfindən cavab verilməlidir və cavablar rəsmi sənədlərlə təsdiq olmalıdır. 1. Dövlət özəlləşdirmə çeklərinin emitenti kimi əmlak məsələləri dövlət komitəsi tərəfindən özəlləşdirmə qiymətli kağızı olan dövlət özəlləşdirmə çeklərinin dövrədən çıxarılması üçün qanunvericiliklə səlahiyyətli dövlət orqanı olan Azərbaycan Respublikası Mərkəzi Bankına və ya əvvəllər buna səlahiyyətli orqan olmuş Azərbaycan Respublikası Dövlət Qiymətli Kağızlar Komitəsinə yaxud Azərbaycan Respublikası Maliyyə Bazarlarına Nəzarət Palatasına rəsmi müraciət edilibmi və nə vaxt edilib? 2. Qanunvericiliklə Azərbaycan Respublikasının Mərkəzi Bankı və ya əvvəllər buna səlahiyyətli və cavabdeh olan Azərbaycan Respublikası Dövlət Qiymətli Kağızlar Komitəsi yaxud Azərbaycan Respublikası Maliyyə Bazarlarının Nəzarət Palatası tərəfindən dövlət özəlləşdirmə çekləri dövrədən çıxarıldı mı? 3. Əgər dövrədən çıxarılıbsa, bu hansı tarixdə, hansı normativ hüquqi aktda
normativ xarakterli və qeyri-normativ xarakterli akta əsasən həyata keçirildi. 4. Əgər dövriyyədən çıxarılıbsa, dövlət özəlləşdirmə çeklərinin dövriyyədən çıxarılması haqqında məlumat qiymətli kağızların dövlət reyestrində müvafiq qeydlər edildiyi gündən 7 iş günü müddətində rəsmi məlumat kütləvi informasiya vasitələrində dərc olunubmu? 5. Dövlət qiymətli kağızları haqqında bütün məlumatlar dövlət əhəmiyyəti daşıyır və qanunla qorunur. Əgər özəlləşdirmə çekləri dövriyyədən çıxarılıbsa, bu zaman hər özəlləşdirmə payına düşən kompensasiyanın miqdarı nominal olaraq neçə manat qoyulmuşdur? Dostlar, bütün məhkəmələrdə hakimlər informasiya əldə etmək üçün vətəndaşların qanunla qorunan hüquqlarını pozdu. Ədalətli məhkəmə araşdırması aparmadı. Hakimlər öz vəzifələrini layiqincə yerinə yetirmədi. Şifahi sözlə deyilmiş bir yalana hüquqi qüvvə vermək istəyən məmurlar və hakimlər məhkəmə sisteminin adına qara ləkə salır. Ən əsası isə məhkəmələrə təzyiq etmə gücündə olan oliqarx məmurlar ədaləti unudan hakimlərin köməyi ilə öz əməllərini cənab prezidentin üstünə atmaq istəyirlər. Dostlar, maariflənmək heç vaxt gec deyil. Bilirsinizmi? Hətta bəzi hüquqşünaslar dövriyyə, tədavül və tədiyə nə olduğunu bilmir. Dövriyyəyə buraxılma hər hansı mülkiyyət hüququ verən daşınar və ya daşınmaz əşyanın, o cümlədən qiymətli kağızların istehsal olunaraq əvəzli və ya əvəzsiz olaraq verilməsidir. Məsələn, pullar dövriyyədə tədiyə ödəmə vasitəsidir. İstiqrazlar isə dövriyyədə tədavül vasitəsidir. Yəni, satıla və banka girov qoyula bilər. Özəlləşdirmə paylarının, çeklərin başqa qiymətli kağızlardan üstün cəhətlərindən biri odur ki, onlar birincili olaraq yerləşdirildiği an, ən birinci qanunla dövriyyədə bütün özəlləşdirmə dövrü üçün dövlət investisiya fondları yaradılana qədər ödəmə tədiyə vasitəsi olması və ancaq dövriyyədə tədavül vasitəsi kimi istifadə olunması 3 illik müddət qoyularaq birbaşa tənzimlənib. Diqqət edin, özəlləşdirmə payları, çekləri qanunla 3 illik tədavül vasitəsi idi. Yəni, bu 3 ildə çeklər satıla və bankda girov qoyula bilərdi. Bu, ən çox investorlar və çeklərini satmaq istəyənlər üçün maraqlı idi. Ancaq özəlləşdirmə çeklərini satmayan vətəndaşlar və investorlar üçün qanunla özəlləşdiriləcək orta və iri müəssisələrin 65%-nin dəyərinin ödənilməsi zamanı çeklər bütün özəlləşdirmə dövründə müddətsiz olaraq ödəmə tədiyə vasitəsi idi. Özəlləşdirmə qanunlarının icrası üçün Heydər Əliyevin imzaladığı və bu gün də qüvvədə olan özəlləşdirmə payları və çekləri haqqında əsasnamənin 5-ci bəndi ilə bütün özəlləşdirmə dövründə ödəmə vasitəsi kimi çeklərin qəbulundan imtina etmək qəti qadağan olunub. Yəni, tədavül vasitəsi kimi çeklərin dövriyyədən istifadəsi qanunla dayandırıla bilər. Ancaq qanun bu halda özəlləşdirmə paylarının yenə də dövriyyədə qalmasını, ödəmə tədavül vasitəsi kimi bütün özəlləşdirmə dövrü üçün istifadəsini birbaşa tənzimləyib. Çünki özəlləşdirmə payları verilən zaman qüvvədə olan 1993-cü il 445 nömrəli qanunun 19-cu maddəsində imperativ qayda olaraq özəlləşdirmə zamanı istifadə olunmayan özəlləşdirmə payları qanunla ancaq və ancaq dövlət tərəfindən yaradılacaq investisiya fondlarına qoyularaq dövriyyədən çıxarıla bilər. Bu isə o deməkdir ki, 2004-cü ildə 75 nömrəli fərmanla mülkiyyət hüququndan istifadəni məhdudlaşdırmaq həm konstitusiyanı, həm əvvəlki qanunlarla qoyulmuş imperativ qaydaları, həm də mərhum prezident Heydər Əliyev tərəfindən təsdiqlənmiş, bugün də qüvvədə olan özəlləşdirmə qanununun 10-cu maddəsini və özəlləşdirmə qanunlarının icrası üçün bugün də qüvvədə olan 450 nömrəli fərmanla təsdiqlənmiş özəlləşdirmə çekləri haqqında əsasnaməni çox kobud şəkildə pozduğu üçün cinayətdir. Hüquqşünas alimlərin dediyi kimi, bu korrupsiya cinayətidir. Oliqarx məmurlar konstitusiya və qanunlara tam zidd olaraq öz əməllərini məhkəmələr vasitəsilə legallaşdırmağa və cənab prezidentin üstünə atmağa çalışmışdır. Məhkəmələrdə hakimlərin hansısa maraqlar əvəzində konstitusiya və qanunları kobud pozması və etdikləri hərəkətlər mütəşəkkil korrupsiya cinayətidir. Azərbaycan Respublikasında dövlət əmlakının özəlləşdirilməsinin 2-ci dövlət proqramında fərmanlarla konstitusiya və qanunlara zidd olaraq edilmiş dəyişikliklər nəticəsində 15 ildir özəlləşdirmə
qeyri-qanuni aparılır. Hatta adlarının kompensasiya alanlar sırasında olduğunu öğrenmək üçün Ali Məhkəmənin qəbul şöbəsinə müraciət edən vətəndaşlara məhkəmə vaxtı barədə heç bir məlumat vermirlər. Dostlar, üçüncü məsələyə diqqət edin. Özəlləşdirmə qiymətli kağızı olan özəlləşdirmə çekləri dövlət özəlləşdirmə paylarının təsdiqi kimi mülkiyyət hüququ olduğu qanunlarda və mülki məcəllənin 1078-4-cü maddəsində öz əksini tapır. Əgər dövlət qanunla əmlak payı kimi təminat olaraq verdiyi, oxuya bilərsiniz, çeklərin üzərində aydın yazılıb, orada heç bir vaxt qoyulmayıb. Özəlləşdirmə çekləri ilə özəlləşdiriləcək orta və iri müəssisələrin 65%-i xalqa, vətəndaşlara məxsus dövlət əmlakını pulla satmaq istəyirsə, bu halda konstitusiyaya və qanunlara əsasən mülkiyyət hüququ olan özəlləşdirmə paylarının dəyəri əvvəlcədən ödənilməlidir. Yəni 15 ildir kompensasiya ödənilmədən aparılan özəlləşdirmə qanuna zidd və yol verilməzdir. Dördüncü, hamı bilməlidir ki, 20, hətta 50 il keçsə də, bu mülkiyyət hüquqları bərpa olunana qədər həmişə korrupsiya cinayəti sayılacaq. Çünki konstitusiya və qanunlarla qorunan mülkiyyət hüquqlarının fərmanlarla pozulması iddia müddətinin şamil edilmədiyi tələblərə aiddir. Mülki məcəllənin 384-cü maddəsi ilə dövlət və ya bələdiyyə orqanının və ya onların vəzifəli şəxslərinin əmlaka sahiblik, ondan istifadə və ya ona dair sərəncam üzrə mülkiyyətçinin hüquqlarını pozmuş aktın etibarsız sayılması haqqında mülkiyyətçinin tələbləri iddia müddətinin şamil edilmədiyi tələblərə aiddir. Ən əsas məsələ ondan ibarətdir ki, məhkəmələr və hakimlər başa düşməlidir ki, ölkə daxilində bu problemin tam araşdırılması və səhvlərin aradan qaldırılması çox vacibdir. Çünki bu problem ölkə daxilində öz həllini tapmasa, vətəndaşlar Avropa İnsan Hüquqları Məhkəməsinə və Birləşmiş Millətlər Təşkilatının komissiyalarına çoxsaylı müraciətlər edəcəyi qaçılmazdır. Bu isə dövlətçiliyimiz imicinə zərbə olardı. Əziz vətəndaşlar, bəziləriniz hələ də özəlləşdirmə çeklərinizi çox ucuz qiymətə, hətta 10 manata satdığınızı yazırsınız. Kimlərsə ehtiyacdan, kimlərsə dövlətə və qanunvericiliyimizə inanmadığı üçün, kimlərsə savadsızlıqdan öz ailəsini miras əmlak payı olan özəlləşdirmə çeklərini satıb. Əsasən ölkəmizin 70-80%-ni təşkil edən kənd əhalisi pulsuz torpaq sahələri aldıqdan sonra özəlləşdirmə çeklərini satdı. Şəhərlərdə yaşayanların çoxu ümidlə saxladı. Çünki onlar üçün bu çeklər qanunla kapitalizmə keçid zamanı yaxşı yaşamaq şansı verən və qanunla halal qazanc verən miras əmlak payı kimi onlara və ailələrinə yeni siyasi quruluşda kapitalizmdə xoşbəxtlik vəd edən yeganə çıxış yolu idi. Hətta bugün də bu ümidlə yaşayırlar. Öz çeklərini satanların suallarının cavabları həmin videoların altında bəzi ziyalılar tərəfindən çox aydın formada və izahlı olaraq verilir. Məsələn, 10 manata satanlara cavab olaraq yazılır ki, o dövrdə 10 manata 1 qram qızıl düşürdü. Yəni, indi almaq istəyirsinizsə, 28 may metrosunda dollar alverçiləri satır, oradan ala bilərsiniz. Yəni, siz hətta bugün 1 qram qızıl qiymətinə alsanız, uduzmazsınız. Hətta o vaxt satdığınız qiymətin ekvivalenti olan 1 qram qızıl bugün üçün ən azı 120 manat edir. Eyni zamanda rəylərdə hələ çeklərin qiymətinin 50 manatdan az olduğu, hətta 35 manat olduğu yazılır. Özünüz gedib öyrənə bilərsiniz. Və satdığınız bir özəlləşdirmə payı əvəzinə 3 dəfə artıq özəlləşdirmə payı ala bilərsiniz. Dostlar, yəni özəlləşdirmə çeklərini hətta ən ucuz satıb heyflənənlər bugün birinin əvəzinə 3-5 özəlləşdirmə payı ala bilər. Kimin imkanı var, alverçilərdən alsın, Allah hamımızın köməyi olsun. Əsas odur ki, uzun illərdir çeklərini ümidlə saxlayanlar satmasın. Dostlar, məhkəmə qərarlarına görə ümidlərinizi üzməyin, özəlləşdirmə çeklərinizi satmayın. Əgər Ali Məhkəmə hakimləri də cinayət edərək, konstitusiya və qanunları pozaraq işi düzgün araşdırmasa, alimlərin, düzgün araşdırmasa, Avropa məhkəməsində mütləq bu işə baxılacaq. Dostlar, hüquqşünas alimlərin dediyi kimi, beynəlxalq hüquqa əsasən sizin hər özəlləşdirmə payınıza ya 40 bin manatlıq səhim payı verilməlidir, ya da kompensasiya olaraq pul ödənilməlidir. Allah böyükdür. Özünüz fikirləşin.
dövlətimizin quruculuğu və inkişafı üçün çalışan, atasının adı ilə fəxr edən, Qarabağı işğaldan azad edən Müzəffər Ali Baş Komandan kimi Cənab Prezident İlham Əliyev bilə-bilə atasının xalqa vədini pozarmı? Cənab Prezident İlham Əliyev bilə-bilə konstitusiya və qanunları pozan, korrupsiya halı kimi cinayət məsuliyyəti yaradan, xalqın mülkiyyət hüquqlarını əlindən alan bir sənədə qol çəkərdimi? Biz tam əminik ki, Cənab Prezident İlham Əliyevin bu cinayətlərdən tam xəbəri olsaydı, tez bir zamanda dəmir yumruq işə düşərdi. Deməli, məmurlar ya ölənə qədər, ya da vəzifədən çıxarılana qədər bu cinayətləri min cür hiylə və cinayət edərək Cənab Prezident İlham Əliyevdən gizlədəcəklər. Bu səbəbdən hamı sosial şəbəkələrdə paylaşmalıdır ki, bu məlumatlar Cənab Prezidentin özünün qarşısına çıxsın. Paylaşın dostlar. Yorulduq deməyin. Yorulduq yazmayın. Hər gün paylaşın. Allah köməyimiz olsun. Esselamu aleykə və rəhmətullahi və bərəkatuhu.